Salam övət kanal izləyicilərimiz. Bünəmməsim Masazır qəsəbəsində. Masazır qəsəbəsində, Masazır qəsəbənin mərkəzində Brown Marketin düzböz binasında. Bünəmməli məktəbin yanında 3 otaqlı evimizə məni çağırdım. Xatırladım ki, solda e, sanitari qovşağıdır. Bax, belə bir sanitari qovşağı ilə məni çağırdım. Duş kabinandır. Qiyməti çox sərfəldir onu xatırladım sizə. Ev yaşayışlı evdir, hal-hazırda isə yaşayış otağıdır. Yəni ev, ikinci ev kimi istifadə olunur. Burada koridorda sol tərəfdə gördüyünüz açıq mətbəxtdir. Bu gördüyünüz nə qədər əşya varsa, evimizin hamısı içində qalacaq, onu xatırladımsa. Halı zənnətli mətbəxtdir. E, Paltaryan maşındır. Bax belə bir aspirator, bunu hamısı evimiz, evimiz içində qalacaq və solda qonaq otağıdır, yataq otağı və uşaq otağısı da qatdım ki, ikinci yataq otağıdır. Ümumiyyətlə 3 otaqdan ibarətdir. Evimizin qiyməti 72.000 manat satışı çıxıb sözsüz ki real alıcılarına endirilib olunacaq. Evimizin kombi sistemləki müştətdir, rekvinalıdır və qazla və küpsə ilə təmin olunub mənzilimiz. Onu xatırladım sizə. Burda sağ tərəfdə isə evimizin Yataq otağıdır. Yataq otağının gördüyümüzün yetəncə genişdə taxtdır, şpaner, tutumçqalar da, komoda bulaq. Hamsi evimizin üstündə qalacaq. Kombisi işlək vəziyyətdədir və burdan da mənəsu göstərdim ki, həm qonaq otağından, həm də ə, yataq otağından balkona birbaşa çıxışı var. Bu da gördüyümüz birləşdirdiq sarı. Burası da mərkəzi yolumuz üzəridir. Onu xatırladım sizə. Kombisi gördüyümüz müxtəlif vəziyyətdədir. Hazır vəcə balkon da yetəncə genişdir. Yəni stol suldur burada rahatlıqla ə sırat evlərsiz mərtəbəsi super mərtəbədə 13-cü mərtəbəsində evimiz mövcuddur. Bütün masada demək olar ki, hamısı göz qabağında bax belə bir panoraması mövcuddur. Bu isə qonaq otağına çıxış və e, balkonun qapısıdır. İndi isə qonaq otağının necə tanıdığı Bu evdə ümumiyyətlə nə görürsünüz? Ham sevimizin içində qalacaq. Qiymət də bir daha xatırladım sizə, 72.000 manatda satışa çıxıb. Real alıcılar sözü ki, endirim o cavburis evimizin qonaq otağıdır. Burada yadda kreslo divandır, stul, stol da bunlar hamsı evimizdə varacaq. Burdan da birbaşa pəncərəsi, birbaşa mərkəzi yola, yenə yəni də dediyim kimi hazır evimizdir, kiraya şəvimizdir. Kombis də işlək vəziyyətdədir. Bu da bağa çıxışıdır. Ətraflı məlumat üçün zəhəb ola bilərsiniz. Kanalımıza abunə olmağı, video bəyənməyi unutmayın. Yeni satışa çıxan evlərin birinci növü siz tanış ola bilərsiniz. Bir də xatırladım, evimiz ipotekriyə alındı, evin də tam mülkiyyət sənədləri qaydasında də ev propskripti çıxıla biləsi və ya da banja ola bilərsiz. Evimizə saydı ola bilərsiz. Evimiz ümumiyyətlə 68 kvadratdır. Yet, e, 65 kvadratdır, 72.000 manata real alıcılarına satışığa çıxıb sözsüzi endirimimiz olacaq. Ətrafında məlumatınızı zəhmət olmasa kanalımıza abunə olma videolarını unutmayın. Yeni saç saçan evlənərlə ilk növbədə siz tanış ola bilərsiz.